çox çətinliklərlə qarşılaşırıq. Yəni bizə konkret çıxıb bir nəsə deyən yoxdur. Bizi burada belə görürəm ki, ora dağıtırlar, bura dağıtırlar. Biz heç nəyi burada aydınlaşdıra bilmirik. Evrohom tikinti materialları satış bazarının bağlanması orada çalışan işçiləri və sahibkarları narahat edən başlıca mövzulardan biridir. Sahibkarları narahat edən digər məsələ isə bazar rəhbərliyinin bu barədə heç bir açıqlama verməməsidir. Bazar bağlanacaq mı? Yerində nə olacaq? Göydələnlər mi tikiləcək, yoxsa yol mu çəkiləcək? Bu sahibkarların taleyi necə olacaq? Sualları isə cavabsız olaraq qalmaqda davam edir. Heç olmasa bir 2-3 sahibkar adından deyirəm, bazarın bağlanmasına, yəni bizi işə bıraxmırlar, bazarın bağlanmasına qərar veriblər. Biz bu fonda etirazımızı bildirmək istəyirik. Xahişə gəlmişik ki, bazarı açsınlar, hərə bir tikə çörək pulunu qazansın, yəni ancaq bu məqsədə. Heç nə demirlər. Hələ ki, heç nə demirlər. Sadəcə olaraq gözdə deyirlər, yəni yaxşı olacaq deyirlər, heç nə. Boş-boş vədlər verirlər, yəni insanlar da onunla rahat. Dəqiq bir söz deyən yox. Yəni orada bizə göstəriş verdilər ki, gedin qardaş, hər bir insan, hər öz iş yerini itirməsin, yerində otursun, fəaliyyətini göstərsin. Heç kim etsə bizə göstəriş verməyib. Gedin bazar rəhbərliyi də gəlib sizi qəbul edəcək. Biz də sadəcə gözləyirik. Ora sırf bazar üçün nəzərdə tutulub. Heç bir dövlət layihəsi yoxdur. Dövlət layihəsi yoxdur. Bazar sadəcə olaraq deyir, biz çalışacağız öz tərəfimizdən sahibkarlara yardım eləmək məqsədindəyik ki, istintaqı tezləşdirsinlər və istintaqa aparılmasına mani olmayan yerlər fəaliyyətinə davam eləsin, işləsin. Sizi kim qəbul edir? Bizi İlqar müəllim, Firəqədir İcra Hakimiyyəti birinci müavini çox razıyıq. Hər tərəfli bizi dinləyib, tək-tək sahibkarların problemlərinə əlaqədar bizə köməklik göstərəcəyini, yəni bu problemlərimizə əlaqədar söz verdi və bizə ərizə şəklində müraciət eləməyi, bizi xahiş elədi. Biz ərizə şəklində də müraciət elədik 200-dən çox sahibkar adından. Bazarın hal-hazırda fəaliyyət göstərməyən hissəsi ki, fəaliyyət göstərsin. Yəni onun təzə yanlığına heç bir aidiyyəti yoxdur. Təzə yanlığına heç bir aidiyyəti yoxdur. İcra hakimiyyəti bazara hansı səlahiyyət çərçivəsində maraqlandı? O dedi, o mənada köməkliyi eləyə bilərik ki, istintaqın gedişinə müəyyən şeylər. Saat 1-8-də hamı sahibkar çıxıb gedir. Orada 7-8 dənə mağazin yanıb. Saat 9-dan sonra heç kim olmuyor. İndi onu araşdırırlar ki, görək bunu kim yandırır? A tərəfdən gəlir, özüm yanıb, şıxdan. Ya, İcra hakimiyyəti deyir ki, biz də istintaqa kömək eləyəcəyik belə. Kömək eləmək yoxdur. Tezləşdirir, yəni ki, yuxarı əlaqə olan şəxslərə zəng eləyəcəyik. Xanım, bir bizlərə kömək eləyəcək, sahibkarlara kömək eləyib ki, o yerimizdən tərpənməyək. Orada da nə deyir, bina tikiləcək, nə dəmir yolu, nə metro, heç nə yoxdur. Ona görə də yerinizdə oturub, o yanan hissəni də deyir, çəpərləyəcək, istintaq keçəcək o bir tərəfə, qalın tərəfdə də işləməliyik. Bizim bura gəlməyimizdə məqsəd, bizim səsimizin prezidentə çatması idi. Sahibkarların problemlərini prezident eşitməsi idi. İcra başçısı da bizə dedi ki, sizin sözü yuxarılara çatdırılacaq, sizin probleminiz dinləniləcək və sizə yaxın günlərdə məlumat veriləcək.